Salam Samirə, axşamınız xeyir. Beləliklə, Almanya'da təkrar seçkilərə 2 aydan biraz çox vaxt qalıb. Hazırda təşkilatçılar Landtag Almanya'da federal torpağın parlamenti, yəni Almanya'nın federal əyalətlərinin ali qanunverici orqanına keçirilmiş seçkilərdə baş vermiş pozuntuların təkrarlanmaması üçün daha çox çalışdıqlarını bildirirlər. Və bu dəfə hazırlıqlara daha çox könüllü cəlb edilib. Üstəgəl 4000 nəfər və könüllülərin sayını 40000-ə çatdırmaq planlaşdırılır. Federal seçkilərin təkrarı qaçılmaz idi və indi isə tamamilə qərar verilib. Seçkilər 12 fevral 2023-cü ildə təkrar keçiriləcək. Almanya'nın Konstitusiya Məhkəməsi bu barədə qərar verdi. Qərara görə 2021-ci ilin sentyabrında şəhər seçkilər Deputatlar Palatası və rayon Deputatlar Birliyinə keçirilən seçkilər bütün məntəqələrdə etibarsız sayılıb. Konstitusiya Məhkəməsinin gəldiyi nəticəyə görə seçkilərə hazırlıq tamamən qeyri-adekvat olub, ciddi sistemli çatışmazlıqlara yol verilib və bununla da uğur lap elə əvvəldən təhlükədə olub və Nümayəndələr Palatasında 147 mandatdan 88-ində, bu isə 60% deməkdir, qanunsuzluqlar aşkarlanıb. Beləliklə, Almanya'nın Konstitusiya Məhkəməsinin ölkənin tarixində unikal bir qərara imza atdığı bildirilir. Qərarda seçkilərə yol verilən qanunsuzluqlara görə bütün məsuliyyət rəsmi strukturların üzərinə qoyulub. Seçkilərin təşkili ilə bağlı artan mürəkkəblik səviyyəsi qalır, görünür. Berlinin iqlim neytral şəhərə çevrilməyini sürətləndirmək üçün referendumun keçirməsi də elə həmin tarixlə üst-üstə düşəcək, həmin tarixə təsadüf edəcək. Referendumun təkrar seçkilər ilə eyni tarixdə keçiləcəyi barədə proqnozlar və özünü doğrultmaqdadır. Son vaxtlar o qədər də ahəngdar olmayan Berlin Hakim Koalisiyası seçkibağı PR-da uğur qazanmayacağı ehtimal olunur. Hazırda müxalifətdə olan xristiyan demokratların təkrar seçkilərdə qəfil qələbə şansı yaranır. Bəzi sorğularda onlar artıq öndədirlər və Berlinlilərin Friedrich Merz'in və bütün partiyanı dəstəklədiyi aydındır. Berlinin bir sıra seçki məntəqələrində Bundestaga təkrar seçkilər də bu arada gündəmdədir və Almanya Bundestagı Berlində 431 seçki məntəqəsində təkrar parlament seçkilərinin əleyhinə səs verib. Bununla da deməli Bundestag hakim koalisiyadan olan deputatların səsləri ilə seçki nəzarət komissiyasının çoxsaylı səhvlər və uğursuzluqlar səbəbindən Berlində qismən təkrar seçkilərin keçirilməsi ilə bağlı müvafiq tövsiyələrini dəstəkləyib. Və təkrar seçkilərin ölkəyə 36 milyon avroya başa gələcəyi bildirilir. Bu fakt indiki zamanda insanları narazı salan məqamlardan biridir. Və beləliklə, bütün sahələrdə hakimiyyətin qabiliyyətsizliyi mövzusu getdikcə daha çox populyarlıq qazanır. Artıq xristiyan demokratların səslərinizi düzgün hesablaya bilməyənlərə yenə də səs verəcəksiniz kimi plakatları mövcuddur.